Kimi görürük, kimi görürük. Oho! Birlə mən də buradayım, darıxmayın. Oho! Yüqar bəy, adı nədir bunun? Oho, əfsanələr. Özün necəsin? Başından uzaqlı keçik hamur fotoğrafı. Cəmi 1500 dənə istehsal olunca 19 idi. Bu saatı var, göstərəcək saatı var. Baxın, 15-ci saatdır. Ən tez soğuk, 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 soğuk edilər ki, neçə rəng edir? 220 rəng. 220 rəng. Mən haqqış bir rəng. Onu da yox, o da saatı var. Avrupa gələr, avrupa göstərəcək. Bir şey salıb baxın. Bir dəqiqə, bir dəqiqə. Çox maraqlı bir şey gördüm. Xarıldayaqısına bəndiyən oldu.